Qarabağda Azərbaycan istiqlaliyyət və hürriyyətinin düşməni olan ünsürlər fəsad və üsyan qaldırmışdır. Əfəndilər, üsyan çığıranın adı Əl-Heydər mi olsun, ya Vartazar mı olsun? İkisi də asidir. Bəli, bəli, siz asidirsiniz. Qarabağda mı, yaxud Bakıda mı çıxışda bulunsun? İkisi də birdir. Bizə deyirlər ki, ermənilərlə mübarizə edənmirsiniz. Qarabağ asilərini susturmaq üçün Sovet Rusiyasının qırmızı ordularını bura gətirməlisiniz. Bu nədir? Bunu söyləyən əcaba kimdir? Bunu deyən Azərbaycan xalqının nümayəndəsi midir? Ya Rusiya vəkilidir? Bu mudur vətənpərvərlik? Böylə mi danışır bir cümhuriyyət üzvü? Böylə mi söylər bir xalq nümayəndəsi? Əfəndilər, mən burada bir Azərbaycan məclisi məbusan üzvü deyil, bir Rusiya vəkilinin, bir Rusiya agentisinin sözünü eşidirəm. Bəli, Rusiya agentisidir. Buyurur. Əgər siz məni inandırsaz ki, hakimiyyət sizin əlinizə keçdiyi təqdirdə burada bir Azərbaycan Türk hökuməti təşkil edəcəksiniz, o zaman biz sizinlə danışa bilərdik. Fəqət siz həqiqi istiqlaliyyətçi deyil, suiqəst hazırlayan üsyançısınız. Həqq və hüquqdan danışmaq əvəzinə burada bizi təhdid edirsiniz ki, əgər hakimiyyəti bizə verməsəz, dalınızda böyük Rusiya, onun böyük qırmızı ordusu dayanır. Bizi böylə mi qorxudursunuz? O qüvvə gəlib Qarabağ məsələsini həll eləyəcək, yoxsa Qarabağ məsələsi adı ilə gəlib bizi çeynəyəcək? Əgər Əl-Heydər, Qarayev kaprizi ilə olanlar bura gələcəklərsə, onda onlar bizə dost deyil, düşməndilər. Bugün bizim nicatımız onda mıdır ki, hökuməti Əl-Heydər, Qarayev kimlərə təslim edək? Bugünkü məsələ budur ki, Qarabağda asilər bizə üsyan qaldırdılar. Həqiqi bir millətpərvər olursaq, əldə silah ora getməliyik. Bugün bundan başqa məsələ ola bilməz. Əfəndilər, təslim nə deməkdir? Kimə tərki mövqə edirik? Bizə deyirlər ki, hüdudlarımızdan keçən bu ordunun başında Nicati adında bir türk komandanı var. Deyirlər ki, Rusiyadan gələn bu təcavüzkar ordu həyat və ölüm mübarizəsi aparan Türkiyəni xilas eləmək üçün keçir. Qardaşlar, Türkiyə Azərbaycanın xilaskarıdır. Millətimizin amalını uca eləyən müqəddəs bir məmləkətdir. Onun xilasına gedən bir qüvvəni biz məmuniyyətlə yola salarıq. Fəqət bir şərtlə ki, bu qüvvə bizim azadlığımızı, müstəqilliyimizi çeynəməsin. Bizdən soruşmadan torpağımıza girən hər hansı bir qüvvə bizim dostumuz deyil, düşmənimizdir. Onun məqsədi 1914-cü il hüdudlarını almaqdır. Anadolunun imdadına getmək bəhanəsilə yurdumuza girən bu işğal ordusu buradan bir daha çıxmaq istəməyəcəkdir. Bu ultimatumu kəmali nifrətlə rədd edirik. Biz bura millətin iradə və arzusu ilə gəldik. Bizi buradan yalnız qüvvət və süngü çıxarmalıdır. Bizim fraksiyamız təslim olmağın əleyhinədir. Fəqət firqələrin əksəriyyətinin tələbinə görə və cəmaatımız arasında daxili müharibə salmamaq üçün və əlavə bugünkü kommunist firqəsinin müstəqilliyimizi müdafiə edəcəklərini nəzərə alaraq bütün ixtiyarın onlara verilməsinin tərəfdarıyam. Bir şərtlə ki, kommunistlər istiqlaliyyət, millət və məmləkətimizi layiqincə müdafiə etsinlər. Azərbaycan Cümhuriyyəti niyə süqut etdi? Məhəmməd Əmin Rəsulzadə bu sualın cavabını sonralar məqalələrində verəcəkdi. Çar hökuməti sədaqəti daim şübhə altında olan müsəlmanlara silah vermək istəmirdi. Ordunu ordu edən zabit idi. Bizim bu məsələdə böyük çatışmazlığımız var idi.
Çarizm dövlət qulluğuna müsəlman məmurlar götürmürdü. Ona görə də kifayət qədər məmur mütəxəssislərimiz yox idi. Ermənilərin, gürcülərin illərdən bəri məktəbləri fəaliyyət göstərirdi. Müsəlmanlara isə belə imtiyaz verilməmişdi. Onu da unutmaq olmaz ki, Azərbaycan Cumhuriyyətinin fəlakəti daxili üsyanlardan ziyadə xaricdən gələn təcavüzkar bir qüvvənin təsiri ilə baş vermişdi. Milli Azərbaycan hükuməti az zamanda məmləkətdə çox böyük işlər gördü. 100 ildən bəri əsgərlikdən mənə edilən Azərbaycanda bir ordu yarattı. Çarlıq zamanında dövlət idarəsinə yaxın bıraxılmayan Azərbaycanlılardan zabitə və əmniyyət qüvvətləri vücuda getirdi. Sosial sahədə əsaslı islahata girişdi. Kəndçilərə toprak vermək üçün qanunlar hazırladı. Fəhlələrin haqlarını qorumaq üçün tədbirlər aldı. Xalqı öz ana dilində oxutmağa başladı. Türkçəni dövlətin rəsmi dili elan etdi. Orta və ali məktəblər açdı. Qərbi Avropa demokratiyaları tipində xalq nümayəndələrlə cavabdeh bir hükumət üsulü idarəti yarattı. Hakimiyyət millət meclisinin əlindəydi. Parlamentdən etimad almadıqca heç bir hükumət iş başında qala bilməzdi. Məmləkətdə tam bir azadlıq vardı. Cumhuriyyətin qurucusu Məhəmməd Əmin Rəsulzadə 1922-ci ildən ömrünün sonuna qədər mühacirətdə yaşamalı oldu. Son nəfəsinə qədər Azərbaycanın müstəqilliyi uğrunda mübarizə apardı. O günü ümidlə gözlədi. 1955-ci ildə Türkiyədə vəfat etdi. Ankarada dəfn olundu.